Bax, dərslər olurdu əvvəllər. İndi dərslər yox, indi dərslər dayanılıb. Dərslər dayandığına görə iman da azalır, elm də azalır və mehribançılıq çox azalır. İndi düzdür, WhatsApp-da qruplar var, bizdə WhatsApp məsələn qrupları var, elm ocaq qrupları var, 3 dənə, 4 dənə, 5 dənə qardaşın qrupu var. Amma elə bir qruplar görürsən ki, bəs eləmir. Hətta ucu, o həddə gəlib çıxır ki, məsələn qrupda hər hansı bir fayda paylaşıldığı zaman baxanların sayı sizin üçün çox həddən artıq çox azdır. Məsələn, baxsan ki, belə baş-başına qulaq asılır, axıra kimi qulaq asmır. Məsələn, dərsdir, yarım saat dərsdir. 5 dəqiqəsi, 3 dəqiqəsi qulaq asırlar da qoyurlar kənara, açırlar kənara. İndi yəni, nə eləmək lazım ki, elmə olan həvəs artsın və yaxud da ki, elmə olan həvəslərin hansı səbəblərdən yapışmaq lazım və yaxud necə eləmək lazım, yəni köklü səbəblər hansılardır, onu bilmək istəyirəm. Sual aydındır. Ümumiyyətlə, yəni, bir şey deyim, bayaq qardaşlarla da söhbət eləndə elə buna oxşar bir mövzu idi. Ümumiyyətlə, bu müsəlmanın, məsələn, qardaş deyir ki, bugün cəmaatda elmə qarşı olan həvəs, hərsli son dərəcə azalıb. Və nə etmək olar ki, bu hərsli artsın? Tək problem bu deyil. Ümumiyyətlə, bəzi problemlər var. Bəzi, məsələn, deyilir ki, müsəlmanlarda elmə qarşı olan hərslik azdır. Və məsələn, deyilir ki, müsəlmanlarda əxlaqi yöndə və ya qardaşlıq münasibətlərində bağlarında naqisliklər var. Və məsələn, deyilir ki, məsələn, namaz qılarkən ibadətlərin icrasında əvvəlki kimi xoşu yoxdur. Ümumiyyətlə, bu problemlər ki var, bu problemlərin adətən əsli səbəbi bir olur. O da cəmaatın nəfsində olan problemlərdir. Yəni, bu problemlər zahirən növbənöv görülsə də, kökdə səbəb adətən bir olur. O da nədir? Cəmaatın nəfsi islahdan, nəfsi tərbiyədən, nəfsi təzkiyədən uzaq durmasıdır. Mən bunu da görürəm. Və alimlər də belə qeyd edirlər. Yəni, bu nə deməkdir? İnsan ümumiyyətlə, adətən belə problemlər o zaman ortaya çıxır ki, zahirən ortaya çıxanda cürbəcür formalarda ortaya çıxır. Kimdəsə, məsələn, namaza qarşı laqeydçilik. Yəni, əvvəl, məsələn, namaz qılarkən hətta dəstəmazına belə ehtimam göstərirdi. Namaz qılarkən namazda xoşuya fikir verirdi. Hə? Hətta bunun üçün Rəbbinə dua edirdi. Amma axırıncı vaxt haçan Rəbbinə namaz qılarkən namazda ey Rəbbim sənə xoşu ilə ibadət edim deyə dua etdiyi yadına gəlmir. Halbuki Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni səhih hədislərdə gəlib məsələn Allahumma a'inni alə zikrikə və şükrikə və husni ibadətik. Allahım sənə şükür edə bilməyim üçün, səni yad edə bilməyim üçün, gözəl bir şəkildə sənə ibadət edə bilməyim üçün mənə yardım et. Deməli, hətta qulun Rəbbinə gözəl şəkildə ibadət etməsi Allah Azza və Cəllənin müvəffəqiyyəti ilədir. Və qul özü-özünə sual versin. Görəsən, mən axırıncı dəfə haçan Rəbbimə dua etdim ki, Allahım, sənə gözəl şəkildə ibadət edə bilməyim üçün mənə yardım et. Sual versən belə deyir, Allah bilir. 3 il bundan qabaq. Deməli, 3 il bundan qabaq sən bu barədə düşünürdün. Yəni, bunu özbə dərd etmişdin. Amma 3 ildir bu sənin vecibə deyil. Yəni, bu səni maraqlandırmır. Bu problem hardan əmələ gəlir? İnsanın öz nəfsini başıboş buraxması, nəfsi islah, nəfsi tərbiyəni tərk eləməsi. Səbəb budur. Məsələn, kimdəsə bu formada ortaya çıxır, kimdəsə başqa formada. Məsələn, müsəlman qardaşlar arasında olan o haqlar ki var, o haqların tapdalanması, ödənməməsi bu formada. Və həmçinin bu cür problemlərin, yəni zahirdə, yəni görünən formalarından birisi də budur. Elmə qarşı olan, elm tələbinə qarşı olan laqeydçilik. Bütün bunların səbəbi, əsas səbəbi budur. Müsəlmanların nəfsi islahı, nəfsi tərbiyən tərk eləmələri. Yəni, müsəlman bilməlidir ki, Allahın dini İslam nəfsi tərbiyədən ibarətdir. Yəni, dinin əsas qayələrindən biri şəriətdə belə bir
yəni belə bir mövzu var, maqasidu şəriyyə deyilən, yəni şəri məqsədlər. Bu əslində çox önəmli bir mövzudur. Mən xatırladığım bir dəfə o barədə dərs olub. Bu çox önəmli mövzudur. Yəni şəriətin məqsədləri. Yəni məsələn qul namaz qılır. Bunda olan məqsədlər. Biz oruç tuturuq. Bunda olan məqsədlər. İnsanın evlənməsi, evlilikdə olan məqsədlər, şəri məqsədlər nələrdir? Bir də var ümumən dində olan məqsədlər var. Yəni insan bilməlidir ki, Allah Azza və Cəllə bu dini niyə göndərib? Dində olan məqsədlər nələrdir? Və o məqsədlərdən birisi budur. Nəfsi tərbiyə, nəfsi islah, nəfsi təzkiyə. Bu dinin məqsədlərindən birisidir. Və bu məqsəd tərk olunanda, çünki bu məqsəddir. Tərk olunur və görürsən ki, bunun müqabilində bu cür problemlər çıxır ortaya. Allah Azza və Cəllə buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız mənə ibadət üçün xəlq etdim. Düzdür mü? Yəni, əgər insan öz yaradılışında olan məqsədi bilməsə, o həyatını Allah və Rasulu istədiyi kimi düzgün şəkildə qura bilər? Yox. Niyə? Çünki məsələ məqsədə bağlıdır. Subhanallah, bir dənə məqsəddə istiqaməti əyri etsən, insan bütün həyatı pozulur. Təsəvvürə, iki insandır. Biri bilir ki, Allah Azza və Cəllə onu xəlq edib, yəni yaradılışında məqsəd nədir? Allah ibadət. Bir dənə bu məqsədi bilir, subhanallah, bununla dünyası düzəlir və axirətini qazanır. Bunun müqabilində başqası bir dənə bu məqsəddən cahil olması ilə həm bu dünyası, həm də axirəti məhv olur. Bir dənə məqsəddir. Və şəriət də belədir. Şəriətin məqsədləri var, biz bunu bilməliyik. Allah subhanahu taala bu dini niyə göndərib? Məsələn, məqsədlərdən biri insanları zülmətlərdən nura çıxartması. Və lakin bu necə olur? Ona görə alimlər deyir ki, bu dinin əsas məqsədi və ən ali məqsədi insanın nəfsini tərbiyələndirməsi, islah etməsi, nəfsini təzkiyə eləməsidir. Dinin ən ali məqsədi budur. Səbəb nədir? Səbəb odur ki, çünki insan ilk növbədə özü özünü tanımalıdır. Yəni, insan bilməlidir ki, bu insan olaraq kimdir? Məsələn, Allah subhanahu taala yaradıb mələkləri, Allah subhanahu taala yaradıb heyvanları. Biz bilirik ki, mələk olaraq kimdir? Allah subhanahu taala nurdan yaratdığı lətif varlıqlardır və Allah azza və cəlləyə itayətkar qullardır, asili etməzlər. Biz mələkləri tanıdıq və Allah subhanahu taala onlara şuur verib şəhvətdən məhrum edir. Məsələn, heyvanlar, Allah subhanahu taala onlara şəhvət verib onları şuurdan məhrum edir. Heyvanları tanıdıq. Və insan həmçinin öz-özünü tanımalıdır. İnsan öz-özünü tanımalıdır. Və insan bilməlidir ki, Allah Azza və Cəllə ona həm şəhvət verib, həm ona şuur verib. Və insan ərkənlik yaşına, buluğ yaşına çatandan ta ölənəcən bu iki şey mübarizəsi onda gedir. Yəni, Allah subhanahu taala insanı, necə ki insan ətdən, sümüydən, ruhdan ibarətdir, Allah subhanahu taala yəni insanı elə yaradır ki, insanın nəfsi var. Hansı ki insanın içində olan şeytanı. Bu mələkdə yoxdur. Və lakin bizim xilqətimiz belədir. Ona görə biz məhz buna görə mələklərdən fərqlənirik. Məsələn, biz Quranda heç vaxt mələkləri məzəmmət olunduğunu görmərik. Yəni Allah subhanahu taala mələkləri zikr eləsin və onları məzəmmət eləsin. Belə bir ayə yoxdur. Amma Quran-ı Kərimdə o yerdə ki, insan, yəni mömin kafirdən biz danışmırıq. Biz danışırıq, varlıq olaraq biz insan. Hasan Allah Azza və Cəllə insanı insan olaraq Quranda zikr edibsə, daima məzəmmət edib. Bir dənə ayə gətirə bilməzsən ki, Allah subhanahu taala insanı insan olaraq tərifləsin. Bunun səbəbi də odur. Çünki insan elə bir varlıqdır ki, onun nəfsi var, içində olan şeytanı. İndi mən gələcəm əsas məqsədə. Allah Azza və Cəllə buyurur ki, İnnəl insana ləfi xusr. Həqiqətən insan Rəbbinə, həqiqətən insan ziyan içərisindədir, xusrandadır. Allah Subhanahu taala buyurur ki, xuliqal insanu daifə. İnsan zəif yaradılıb. Başqa ayədə insan tələskəndir. İnnəl insana li rabbihi lakanud.
həqiqətən insan Rəbbinə qarşı namkorluğu. Və Fəcr surəsində Allah Subhanahu taala buyurur ki, insana Rəbbi ikram etsə və onu nemətləndirsə deyər ki, Rəbbim mənə ikram edib. Və imtihan qəsdi ilə Rəbbi onun ruhsunu biraz azalsa deyər ki, Rəbbim mənə xor baxıb. Kim insan? Allah Subhanahu taala ayırmadı. Yəni orada mömin, kafir. Yəni Quranda İbn Qeyyim rəhməhullah İddətu Sabirin və Zəxirətu Şakirin kitabında bu məsələyə xüsusən toxunur. Və qeyd edir ki, yəni Qurani-Kərimdə elə bir ayə yoxdur ki, Allah Azza və Cəllə mömin kafir ayrımı etmədən insanı insan olaraq zikr etsin və tərifləsin. Məsələn məleklər kimi. Əksinə daim məzəmmət edir. Və bunun da səbəbi nədir? Çünki insan elə bir varlıqdır ki, onun içində olan şeytanı var, nəfsi. Və necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə sual verəndə ki, ey Allahın Rasulü, səndə də belədir, Allah Rasulü buyurur ki, bəli, və lakin o mənə ram edib, mənə tabi edib. Deməli, insan belə bir varlıqdır. Yəni, biz bunu bilməliyik. İnsan öz-özünü tanımalıdır. Deməli, insan belə bir varlıqdır. Yəni, insanın nəfsi var və ondan ayrılmayan düşməni var. Hansı ki, Ramazanda belə zəncirlənmir. İnsanın, yəni nəfsi, onun içində olan düşmənidir. Ondan ayrılmayan, daima onunla bərabər olan düşmənidir. Hətta insan can üstündə olub, can boğaza gələnə qədər. Bu, ondan ayrılmayacaq. Və indi mən sual verirəm. Bu nəfs insana pisliyi əmr edən bir şeydir, yoxsa yaxşılığı? Yəni, məsələn, heç belə bir şey mümkündürmü ki, belə yəni, insan üçün? Məsələn, 40 dərəcə, 50 dərəcədə istidə insanın oruz tutması onun nəfsinə xoş gəlir, yoxsa ağır? Ağır. Və ya məsələn, soyuq qış gecəsində isti yorğan altından çıxıb gecə namazına qalxması insanın nəfsinə xoş gəlir, yoxsa ağır? Bu, başqa məsələdir. Ora gələcəm. Ki, o nəfsini tərbiyələndirsə, o etdiyi əməldən həzz alacaq ya yox. Hələn biz ora gəlməmişik. Biz deyirik, hələn insanı tanıyaq ki, insan kimdir? İnsanın nəfsi. Heç vaxt nəfs insana yaxşılığı əmrləmir. Əksinə, məsələn, amma pisliyi, məsələn, qeybət kimi ağır gəlir. Qeybət etmək, nəfsə ağırdır. Nəfsə ağır deyil. O kəsdən başqa ki, o kəs nəfsini islah edir, nəfsini tərbiyələndirir. Və dili sürüşəndə ona görə içində narahatçılıq hiss edir. Bu, insan nəfsini tərbiyələndirir. Nəfsi azğın deyil. Və lakin hələ nəfsin özündən daşım. Yəni, xilqət etibarı ilə nəfs belədir. Heç vaxt insana yaxşılıq əmrləməz. İnsana daima pisliyi əmrləyir. İnnə nəfsə lə əmmaratun bissu. Həqiqətən nəfs insana daima pisliyi əmr edir. Lə əmir demədi. İnsana pisliyi əmr edən yox. Lə əmmara. Yəni, daima, durmadan, davamlı şəkildə insanın pisliyi əmr edir. Və bu kəlmə, innən nəfsələ əmmaratun bissu, kimin dilindən çıxıb? Yusuf əleyhissalamın, Peyğəmbər, Yusuf əleyhissalamın dilindən çıxan kəlmədir. Görün, biz necə? Yəni, nəfs, yəni, yaradılış etibarı ilə belədir. Ona görə asiliklər insana ağır gəlmir. Yəni, bunu ona görə qeyd edirəm ki, qardaşlar, yəni, insan ilk növbədə özü-özünü tanımalıdır. Ki, insan kimdir? Bunu biləndən sonra, indi mən sual verirəm. Bu nəfsi, yəni insana daima pisliyi əmr edən, durmadan, son nəfəsinəcən, daima insana pisliyi əmr edən bu nəfsi başıboş buraxmaq mümkündür ya, yox? Yəni, o insana fayda gətirər, fayda gətirməz. Bax, bu problemlər ki var, qardaşlar, biz deyirik. Bu problemlərin hamısının səbəbi budur. İnsan əxlaqında olan problemlər, elmə qarşı olan ehtimamın zəifliyi, ibadətlərə qarşı olan ehtimamın zəifliyi. Bəzən deyirlər ki, ibadətlər adət halına gəlib. Səbəb budur. Bəli, bu nəfsi başıboş buraxanda çox problemlər çıxır. Zahirdə növbə-növ görülsə də əsas səbəb budur. Ona görə, İslamın, qardaşlar, əsas məqsədlərindən birisi budur ki, İslam gəlib ki, çünki bizi, səni, məni yaradan Allahdır. Və Allah subhanət hala bilir ki, Allah subhanət hala bizə ağlı verib, bizi o yaradıb, ona görə bizi mükəlləf edib, bizi yüklüyüb əmir və qadağanlarıyla.
bizə nəfs verdiyinə görə bizdən ayrılmayan düşmənimiz və mümkün deyil. Bu, yəni şəriətin məqsədlərinə müxalif olar ki, İslam, yəni Allah Subhanahu taala insanı yaratsın və onun nəfsini tərbiyələndirmək üçün heç bir tədbir görməsin. Bu mümkün deyil. Ona görə İslamın ən əsas məqsədlərindən birisi budur ki, ona görə İslamda nə var? Nəfsi tərbiyə, nəfsi təskiyə deyilən bir məfhum var. Və bu gün müsəlmanların, yəni bizim qardaşlarımızın bundan, yəni əksəriyyətinin bundan qafildirlər. Bu şeyə laqeyddirlər. Amma sələflər belə olmuyor. Məsələn, sələflərdən birisi deyir ki, deyir, sən daima möminü, nə üçün mən bunu belə etdim? Nə üçün mən bunu dedim, deyib özünü qınayan görərsən? Möminü daima belə görərsən. Bu nədir? Bu nəfsi təskiyədir. Nəfsi tərbiyədir. Necə ki, ata öz övladını tərbiyələndirmir. Məsələn, ata övladına tərbiyə verməsə, öz əhlini tərbiyələndirməsə, necə olar? Və təsəvvür edin, insan necə ki, öz övladını tərbiyələndirməlidirsə, yəni bu onun üzərinə, atanın üzərinə vacibdir, ya yox, vacibdir. Və hər bir fərdin üzərinə vacibdir ki, hər bir fərd ölənəcən öz nəfsi üzərində işləsin, öz nəfsini tərbiyələndirsin. Və lakin Allah Subhanahu və Teala'nın rəhmətindəndir ki, o nəfsi tərbiyə bütün həyatın boyunca sənə çətin olmur. Və lakin başlanğıcda biraz səbr etmək və dişi sıxmaq lazımdır. Bu Allah Subhanahu Teala rəhmətindəndir. Ona görə sələflərdən biri deyir ki, mən bir il gecə namazına qalxmaq üçün dişimi sıxdım və səbr etdim. Və o gün, bu gün 20 ildir o ibadəti sevə-sevə edirəm. Fikir ver, bir il nəfsi tərbiyə babında, nəfsi təskiyə babında dişini sıxıb, səbr edib. Bu, onsuz da səbrin növlərindəndir. İbadətə, Allahın əmr etdiklərinə qarşı səbir, qadağan etdiklərinə qarşı səbir və bir də qədərdə başa gələn müsibətlərə qarşı səbir. Və lakin bu Allahın rəhmətindəndir ki, nəfsi təskiyə, nəfsi tərbiyə, elə bil ki, nəfs azğın bir heyvandır və onu ilkin anda tərbiyələndirmək üçün biraz əziyyət çəkməlisən. Ta ki, tərbiyələnəcək. Yəni, sanki yəni, nəfs bir heyvandır və onun yüyəni var. İnsan gərək o yüyəndən tuta. Yəni, nəfsini ram edə, əlində saxlaya. Necə ki, insan heyvanın üstündə minəndə onun yüyəni olur. Və onu istədiyi istiqamətə sağa, sola yönəldir. Lazım gələndə onu saxlayır. Və nəfs də belədir. Gələk o səni yox, sən onu minəsən. Onun yüyənindən tutasan və istədiyin istiqamətə yönəldəsən. Bu nəfsi tərbiyədir. O azğın nəfs, o anda, yəni o tərbiyə etabı ki var, o anda insan səbr etməli və dişini sıxmalıdır. Ta ki, onu tərbiyələndirənəcək. Aydındır. Və bu, qardaşlar, bu məsələ çox önəmlidir. Və əksər qardaşlarımız bu mövzuda, yəni qəflətdədir. Yəni, nəfsi tərbiyə barədə, nəfsi təskiyə barədə düşünmürlər. Öz əməllərinə görə özlərini qınamırlar. Və təbii ki, hər şey Allah Azza və Cəllə müvəffəqiyyəti ilə olur. Ona görə, necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dua edərdi ki, Allahümmə və lə təkilni ilə nəfsi darfətəyim. Məni göz qırpımı qədər belə olsa öz nəfsimə tərk etmə. Subhanallah. Yəni, Allah Rasulu sallallahu aleyhi və səlləm, kim? Məxluqatın ən şərəflisi. Kim? Məsum olan, keçmiş gələcək günahları bağışlanmış, məsum Rasul. Öz nəfsi ilə üzbə üz qalmaqdan Rəbbinə sıxmır. Öyə də necə? Bir gün, beş gün, on gün yox. Biz bir göz qırpımı qədər belə olsa, yəni o müddət, yəni bir anlıq, hətta bir anlıq öz nəfsi ilə baş-başa qalmaqdan Rəbbinə sığınır. O nəfsi ki, ona ram edilmişdir. Çünki biz bilirik, Peyğəmbər sallallahu aleyhi və səlləmin nəfsi, onun içində olan şeytanı ona ram edilmişdir. Bizdən fərqli olaraq. Yəni, subhanallah, məsum olan, keçmiş və gələcək günahları bağışlanmış, və nəfsi özünə, şeytanı özünə ram edilmiş Rasul sallallahu aleyhi və səlləm bir anlıq nəfsi ilə üzbə üz qalmaqdan Rəbbinə sığınır. İndi öz halımızı düşünün. Müsəlman necə olmalıdır? Peyğəmbər sallallahu aleyhi və səlləm buyur ki, Yə müqəlləbəl qulub səbbit qalbi alə dinik. Ey qəlbləri çevirən Rəbbim, qəlbimi dinin üzərində sabit et.
Rasul sallallahu aleyhi ve sellem. Ona göre Allah subhanahu aleyhi buyurur ki, Rasulda bizim için ne var? Gözel nümunə, gözel örnek. Usvetun həsənə. Peygamber sallallahu aleyhi ve sellem bizim için örneğidir. Her bir meselede o cümleden de bu babda. Elə bayağıları zikirlediğim bu dua, hansı ki səyyədisdə varid olur, bizə kifayətdir. Ki müsəlman bu məsələdə diqqətli olsun. Bax, qardaş, bu problemlərin əsas səbəbləri budur. Sadəcə olaraq, zahirdə bu insan öz nəfsi tərbiyə, nəfsi islah, öz üzərində işləməsi, bax, bu şeyləri tərk edəndə müxtəlif cür problemlər ortaya çıxır. Onlardan da birisi qeyd elədiyim məsələdir. Elmə, özün təsəvvürlə, qardaş, əgər bir insan nəfsini islah etmir. Bayaq qeyd elədiyim kimi, bir insan Rəbbi önündə namaza qarşı laqeyddirsə, namaza qarşı laqeyd nə? Yəni, namazda xoşu, bayaq la dediyim məsələ, yəni, bugün mən namazımı xoşu ilə qıldımmı, bu adam bunun dərdini çəkmir. Rəbbinin önündə durur. Bunun dərdini çəkməyən adam, sən deyən məsələnin dərdini çəkəcək, elm tələbi. Onun dərdini çəkməyəcək. Çünki bundan vacib olan məsələdir, əgər o məsələyə qarşı laqeyddirsə, başqa məsələlər necə? Ona görə hər şey qayıdır buna. Yəni, müsəlman öz üzərində daimə işləməlidir. Və təbii ki, müvəffəq edən Allahdır, necə bayaq dediyim. Ona görə duanı çoxaltmaq lazımdır. Allah Azəvə Cəllə buyurur ki, وَاسْتَعِينُ وَبِالصَّبْرِ وَالصَّلَىٰ Allahdan səbirlə, namazla yardım deyin. Bu yolda səbir etmək, və Allahdan kömək edinəmək və addım atmaq lazımdır. Yəni, bizdə bir misal var, deyirlər, halva-halva deməklə ağız şirin olmur. Mütləq gərək addım atasan. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem o məşhur Harvalə hədisində deyir ki, qulun mənə bir addım yaxınlaşsa, mən ona 10 addım yaxınlaşaram. Qulun mənə yürüyərək gəlsə, mən quluma tərəf qaça-qaça gedərəm. Bu məsələdir. Necə bizdə deyirlər, səndən hərəkət, Allahdan bərəkət. Və lakin bu hədisə fikir versək, alimlər bu hədisin şərhində deyirlər ki, görün, Allah subhanahu və tealə qula, qulun özünün öz nəfsinə qarşı rəhimli olmasından daha çox rəhimlidir. Yəni, qul Rəbbinə doğru bir addım atır və Allah subhanahu həmən onu dəyərləndirir, onu boş bıraxmır və ona doğru 10 addım gəlir. Qul Rəbbinə doğru yürüyərək gedir, Allah Azza və Cəllə ona doğru qaça-qaça gəlir. Yəni, ona görə, əgər insan Rəbbinə yönəlsə, Rəbbinə əl açıb, Rəbbinə dua etsə, Allahdan müvəffəqiyyət diləsə, istər elm tələbi olsun, istər bayaqlar qeyilədiyi məsələlər, o addımı atsa, inşallah Allah subhanahu aleyhi müvəffəqiyyətini görəcək. Yəni, bizim Rəbbimiz barədə olan zənnimiz budur.